Aprel 7-də Aqquyuda təzə yanacağın əldə olunması ilə bağlı mərasim keçiriləcək. Sahəyə təzə yanacağın tətbiqi ilə Aqquyü elektrik stansiyasına çeviriləcək. Vladimir Putin də mərasimdə video konfrans vasitəsilə iştirak edəcək. Bu sözləri Türkiyə prezidenti Rəcəp Tayip Ərdoğan qatıldığı proqramlardan birində gündəmlə bağlı açıqlama verərkən bildirib. Sadəcə Sakariya qaz yatağı kəşfiyyatdan hasilata qədər ən sürətli inkişaf layihəsidir. Biz 3 il ərzində bu sahədə hasilatı 40 milyon kub metrə çatdır dıracaq. İkinci mərhələ bitdikdə bütün yaşayış evlərinin qaz ehtiyacını ödəyəcək səviyyəyə çatacaq. Mərkəzi Qara dənizdə seismik tədqiqatlar tamamlanıb. Bundan sonra qazma işlərinə başlanılacaq. Bu regionda potensialın yüksək olduğunu göstərir. Ərdoğan vurğulayıb ki, Türkiyə Trakiyadan qərbə təbii qaz nəqlini və paylanmasını həyata keçirəcək.